Polşa ilə Belarus arasında gərginlik yenidən artır. Belarusa məxsus iki helikopterin dövlət sərhədini pozması ilə əlaqədar bu ölkənin Varşavadakı müvəqqəti işlər vəkili izahat üçün Polşa Xarici İşlər Nazirliyinə çağırılıb. İnsidenti təxribat adlandıran Polşa hökuməti Belarusun tam təcrid olması üzərində işlədiyini açıqlayıb. Daxili İşlər Nazirinin mavini Matsey Vaşik məsələ bu istiqamətdə Litva və Latviya ilə əməkdaşlıq eləyə biləcəklərini də vurğulayır. Polşa ordusunun məlumatına görə sərhədi keçən Mi-8 və Mi-24 helikopterləri aşağı hündürlükdə uçduğu üçün radarların işini də çətinləşdiriblər. Rəsmi Minsk isə helikopterlərin sərhədi pozduğu ilə bağlı məlumatları təkzib eləyir.